Mişayın Ağayevin açdığı yeni televiziya kanalı Real TV-yə pek yayımı üçün lisenziya verilib. Xəbər kanalı kimi fəaliyyət göstərəcək Real TV-də əsasən 2 il öncə bağlanmış Aynes telekanalının əməkdaşları toplanacaqlar. Real Hərəkatı Milli Şuranın təşkil etdiyi mitinglərdə təşkilatçılardan biri kimi iştirak etməyəcək. Təşkilatın yaydığı bəyanatda deyilir ki, hərəkat üzvləri kütləvi tədbirdə vətəndaş hüquqlarından istifadə etmələri isə öz ixtiyarlarındadır. Sumqayıt şəhərində ailənin 6 üzvü dəm qazından boğularaq ölüb. Sumqayıt şəhər prokurorluğunda cinayət məcəlləsinin səhlənkarlıq və ehtiyatsızlıqdan 2 və daha çox şəxsin ölümünə səbəb olma maddəsindən cinayət işi başlanıb. Müdafiə Nazirliyinin hərbi qulluqçularının və dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşları 10% miqdarında artırılıb. Ekspertlər hesab edir ki, prezidentliyə namizəd olan 7-8 nəfərdən biri hazırda ölkə başçısıdır və onun konkret sosial qrupların rifahının yaxşılaşdırılması üçün atdığı addımlar seçkidə həmin şəxslərin səsinin qazanılmasına yönəlib.